Salam, hörmətli və dəyərli tamaşaçılar. Bu günün etibarən ayda birinci dəfə olmaqla bu verilişlə sizin görüşünüzə gələcəyəm. James Havel yazırdı ki, dünyanı qələm, mürəkkəb və kağız idarə edir. Bu söz bəzən təəccüblü və inandırıcı görünməyə bilər. Bəşər tarixinin ən qüdrətli və maraqlı abidələri xansızsa tikilirlər deyil, insanların əldə etdikləri bilikləri qeyd etdikləri yazılı mətnlər, yaratdığı yazılı abidələrdir. Bu hər dövr üçün belə olub. İndi də belədir. Yazı və bilik zəncirlilik demək. Güc və qüdrət deməkdir. Müqəddəs kitablardan birində Allah özü danizir. Ann olsun qələmə bu onun yazdığılarına. Bəli, əslində bu söz qədər biliyin, yazının, öyrənməyin əhəmiyyətini göstərən izah edən bir söz tapmaq mümkün deyil. Öyrənmək, oxumaq, mariflənmək lazımdır və əhəmiyyətinə görə birinci sıradadır. Bu gün cəmiyyətimizdə bu sahədə olan durğunluğu, örgünlüyü görərək Bu verilişi hazırlama qərarına gəldik. Məqsədimiz bu veriliş vasitəsilə ötən illərdə və günümüzdə yazılan maraqlı və əhəmiyyətli, bu günümüzlə səsləşən, aktuallığı saxlayan yazıları, bloqları, məqalələri, hekayələri, esse və kitablardan hissələri sizlərə oxumaq, onları daha da təbliğ etmək və tanıtdırmaqdır. Göründüyü kimi səsləndirəcəyimiz yazıları mövzusu istəndən sahəyə aid olacaq. Həmçinin gənc müəlliflərin, bloqerlərin yazlarına da yer ayrılacaq. Bundan əlavə verlişimizdə kitablar və filmlər barədə təəssüratlar və tövsiyələr də eşidə biləcəksiniz. Mövzumuz ziyaalı möhsudur. Ziyaalı kimdir? Onun cəmiyyətdəki funksiyaları nədir və ya nə olmalıdır? Ziyaalı kimi yonda yer almalıdır? Hakimiyyətin yoxsa xalqın? Yoxsa ziyaalı ümumiyyətlə tərəfsiz olmalıdır? Gəlin bu sualların cavablarını axtarmaqla özümüzü yormuyaq. Buna görə ki, bu suallara zaman-zaman çox tutarlı və əsaslandırılmış cavablar verilib. O şəxslər tərəfindən ki, onlar öz ölkələrinin sivil dünyanın taleyində mühüm izlər qoyublar, əhəmiyyətli rollar oynayıblar. Əgər siz də bu cavablarla tanış olmaq istəyirsinizsə, bizi izləyin. Ziyal və Demokratiya adlı bu gün səsləndirəcəyimiz yazını Müəllif Əziznesin 1980-lərdə qələmə alıb. Bir çox anlayışlar kimi zialana dəqiq tərifini vermək mümkün deyil. Olmamaldırdı. Çünki qavramların zamanla mənaları və funksiyaları dəyişilir. Məsələn, 20-ci əsrin əvvəllərində zialı və onun məsuliyyəti çox dilə gətirilmirdi. I Dünya müharibəsindən sonra yaşanan pesimizm dövründə ziallar Nə üçün müharibələrin qarşısını almaq mümkün olmur? Fikirləşməyə başladılar. Və həmin müharibədə ziyanın məsuliyyətini axtararaq bunu oxşar bir dünya müharibəsinin bir daha olmaması üçün çalışdılar. Parisdə yazıçıların məşhur iclasında ziyanın məsuliyyəti problemi müzakirə olundu. Amma ziyaların və xüsusilə yazıçıların bütün cəhətlərinə baxmayaraq, ikinci dünya müharibəsi oldu və ziyanın məsuliyyəti məsələsi Əvvəlcindən də çox qabardı. Xüsusilə Sartre bu məsələnin üstündə çox dayanmışdı. Qısası bunu demək istəyirəm ki, ziyaalı anlayışı dövrün şərtlərinə görə dəyişdiyi üçün onun dəqiq tərifi yoxdur. Elə buna görə mədəniyyət və ziyaalı kimi qavramların çox fərqli tərifləri var. Hər ziyaalı digər ictimai qavramlarda olduğu kimi bu məsələdə də özünə görə ziyaalı qavramının tərifini verib Ancaq bu fərqli təriflərə nəzər yetirəndə, çoruların fili tərifləməyə məsələsini oxşadırmamalıdır. Çünki bu fərqli təriflər ziyanın tərifi yox, ziyanın keyfiyyətləridir. Ziyaloya xas keyfiyyətlər olduğu üçün də hamısı doğrudur. Mən də həmçinin ziyanın tərifini verə bilməsəm də, onun keyfiyyətlərini sadalaya bilərəm. Məsuliyyəti və borcu. Ziyalı yaxın çevrəsindən başlayaraq Səs dalğaları kimi get-gedə genişlənən küyralar şəklində bütün dünyadan məsuliyyətli və bu məsuliyyətin fərqində olan adamdır. Ziyalı heç bir hadisə barədə mənənə nəyə lazımdır deyə bilməyən, məsuliyyətin fərqində olan, həmçinin fikrini dəyan adamdır. Ziyalı illah diplomlu olmaq yox, insan olmaq deməkdir. Tariximizdə paşa bəy olan amma insan olmayan, yəni ziyalı olmağı bacarmayan çox adam var. Demokratiyanın iki şərtinin olduğunu inanıram. Bunlardan birincisi xalqın idarə etmədə iştirak etməsi və bunun üçün xalqı iqtisadi və mədəni səviyyəyə gətirməkdir. İkincisi isə istisnasız hamının bütün qlobal varlıqlardan, maddi və mənəvi zənginliklərdən istifadə edə bilməsidir. Demokratik azadlıqlara gəldikdə isə o azadlıqlar birdən çoxdur. Buna baxmayaraq, bir ölkədə demokratik azadlığın olub-olmadığını göstərən nümunələr misal gətirilə bilər. Məsələn, hansısa ölkədə bir adam kim olar olsun çıxıb "Bu millət belə istəyir" və ya "Bu millət belə istəmir" deyə bilirsə və özünü təkbaşına millət hesab edir, bütün xalq adından danışırsa, o ölkədə demokratik azadlıqlardan söhbət gedə bilməz.